əsas qapçıdır Mert Günok Ermənistan səfərdə məğlub etdiyi oyuna. Həmçinin indi bir gəl bir zərbə gəlir burada. Top qapıdan keçir Miraş. Ofsayt da yoxdur. Maraqlı bir vəziyyət yaranmışdı sanki. Bəli. Sanki qapçı da Yusif İmanov da topun trayektoriyasını düz qiymətləndirmədi. Sanki topun qapıdan keçəcəyini gözləmirdi. İndi baxacaq biz təkrarı. Sona qədər gözlənilməz bir sonluq oldu. Bir daha baxaq. Burada Seyidiyevlə mübarizə aparır və saxlamadan göndərir. İrəlidə idi mövqeyi. Əlverişsiz idi burada Yusifin və Beşiktaş fərqi azaldır. Qaraqartal fərqi mühim indirdi. Umut Meraşın kifayətli baxımlı bir gol alındı. Gözəl zərbə ilə topu açılır. Yusif İmanovun başı üzərindən və fərqi azaldır. Burada Seyidiyevlə mübarizə aparır və zərbə meydançasının kənarından topu qapçının başı üzərindən tora atır.